очень рад вас вновь видеть и принимать в России. Dövlət başçıları əvvəlcə nümayəndə heyətlərinin iştirakı ilə görüşüb, ardınca isə danışıqları təkbətək formatda davam etdiriblər. Müzakirələr 5 saatdan çox davam edib. Şimali Koreya lideri Kim Chen Un Rusiya ilə münasibətlərin ölkəsi üçün əsas prioritet olduğunu vurğulayıb. O, Vladimir Putin ilə danışıqların iki ölkə arasında münasibətləri yeni səviyyəyə çıxaracağına əminliyini və Rusiya rəhbərliyinə tam dəstəyini ifadə edib. Hazırda Rusiya öz suverenliyi və təhlükəsizliyini qorumaq üçün hegemon qüvvələrə qarşı müqəddəs mübarizə aparır. Biz Rusiya rəhbərliyinin qəbul etdiyi qərarlara daim tam və qeyd-şərtsiz dəstəyimizi ifadə etmişik və sizi əmin etmək istəyirəm ki, imperializmə qarşı mübarizədə hər zaman Rusiya ilə birlikdə olacaq. Qeyd edək ki, Şimali Koreya liderinin Rusiya rəsmi səfəri Prezident Vladimir Putinin dəvəti ilə baş tutub. Səfər çərçivəsində sənədlərin imzalanması gözlənilmiş. Fərda Abbasova, Könül Məmmədova, ATV Xəbər.